Sirettin Bey, 2017. ilde müsahibenizde söylemiştiniz ki bir neçe il sonra insanların tipi maskadan istifade ettiği bir anı görecek ve hemen insanlar virüsten eziyet çekecekler. Dediğiniz prognozu artık biz yaşayırız. İnşallah faiza kadar bu itmelidir. Yayın axırına kadar itmelidir. İtmelidir bu virüs. Hem Azerbaycan için hem dünya için. En azından itmese belə zayıflayacak da yok derecesine gelip çatmalıdır. Bəs bu müddət ərzində yoluxanların sayı azalacak yoksa yok? Biz azalmağa doğru gelip. 2017-ci ilde bir prognozda söylemiştim ki, bu qərbdə yaradılan süni virus olacaktı. Ve çok sayıda insanlar helak olacaktı. Ve insanların maskada gəzdiyini görürüm. Siz müsahibələrinizin birinde de söylemişsiniz ki, 50 il ərzində suda ve quruda yaşayan qeyri-adi heyvanlar mövcud olacak. Ve çok maraqlı bir prognozdur. Həmin heyvanların mövcud olmağı kainatda yaşayan insanlar için ne derecede təhlükəli ola bilər? Heyvanların hazırlanıb okeana bırakılacağını mən görürüm. Çok qəribə bir məxluqlar yaradılacaktır. Həmçində gen modifikasiya olunmuş varlıklar olacaktır. Təhlükəsi de var insanlığa. Təbii ki Allah yaratmayan her bir şey insan için, təbiət için zərərlidir. Yeni bir virus ortaya çıkacaktır. Ama COVID-19 kadar korkulu olmayacak. Azerbaycan'da ölümlerin sayı çok olmalıdır. Yox, ben bunu əzəldən de demiştim, şimdi de deyirəm. Azerbaycan'da COVID-19'dan yani İtalya, İspanya ve diğer ölkələr kimi alınmayacak. Narahat olmuyor. Ve ümit edirik ki, payız aylarının sonuna kadar artık bu virus sona yetecek. Öyle değil mi? İnşallah payıza kadar ben Azerbaycan'da olacağım. Bu il ərzində bizim ülkemizi daha neler gözleyecek? Yani istedik ki sizden bir yaxşı haberler alaq. Oy, siz mənə qəfildən sual verdiniz. Mən buna hazır deyilim. Mən bununla bağlı iş işləmək lazımdır. Bir neçə illər sonra insanlar elektrik naqillərindən artıq istifadə etməyəcəklər. Onu əvəz edicisi tapılacaq. Və bu haqda da artıq proqnoz siz bizə ünvanlamışsınız. Yaxın gələcəkdə baş tutacaq bu, yoxsa gözləyəcək hələ? Deyil, hələ gözlənilməlidir. Mən sizə verdiyim proqnoz bu neçə 10 illiyin proqnozudur. Amma bu gerçəkdir və doğrudan oradan da insanlar elektrik naqillərinə ehtiyac duymayacaq. İrəli illərdə nə kimi fəlakətlər gözləyir dünyanı? Mən ümumiyyətlə proqnoz verəndə 2017-ci ildə son bu 5 ilin proqnozunu vermişdim. Yəqin ki, oxuduz, mən sizə linkləri göndərmişdim. Malayziyada baş verən tsunami haqqında da söyləmişdim ki, tsunami olacaqdır. Ama ümumi bu 5 ilin müddətinin proqnozunu vermişəm də yaxın zamanda elə bir proqnozum yoxdur. Yoxdur hələ ki. Hələ ki yoxdur. Təşəkkür edirik Zirəddin bəy.